Salam tamaşaçılar, bugünkü videomuzda kameranın remontundan danışacağım. İndi bu M7'dir, Sony M7. Obyektivimiz çatacak. Obyektivimiz de lazım deyir. İndi başlayırıq. Baxaq görək. Çox böyük kameradır gördüyünüz kimi. Gördüyünüz kimi bunun biraz problem var. Onu remont eləməliyik. Buna baxaq. Görək bunu necə remont eləyik. Aa, kırıldı ki. Bugünkü videomuzdan əvvəlki kimi bu da kırıldı. Eybi yoxdur da, kameradır da. İndi düzəldərik Allah'a şükür. Kasıb adam da dövürük. Görək baxaq, görək bu nədir belə, buna baxaq. Bu nədir belə? Bu da kırıldı ki. Mən hər şeyi qırıram, mən başa düşmürəm belə. Yox, bunu baltalamasam düzəlir. İndi sizinlə birlikdə kameranı düzəltməyə çalışacaq balta ilə. İndi görək də, Allah şükür görək. Gözləmişəm. Birinci zərbəmiz yax çalınmadı. İkinci zərbəmiz öz. Geçin yavaş yavaş düzəlir, hiss edirəm. Tamaşaçılar, bu kamera nəsə düzələndirir. Neysə mən səhv elədim. Kameranı düzəltməyi YouTube-da baxmalıyam. Nəsə düz eləmədim mən. Daha da pisim. El castillo, la torre, yo soy la espada que guarde.